Azərbaycan Vətən Müharibəsi Veteranları İctimai Birliyinin Lənkəran rayon şöbəsi 25 illik yubileyini qeyd edib. Əvvəlcə ümummilli lider Heydər Əliyevin abidəsi ziyarət olunub. Lənkəran şəhəri Heydər Əliyev mərkəzində davam etdirilən tədbir ölkəmizin ərazi bütövlüyü, müstəqilliyi uğrunda şəhid olanların xatirəsinin yad edilməsi ilə başlayıb, ölkəmizdə veteranlara göstərilən diqqət və qayğıdan danışılıb. Təşkilatın yaranmasının 25 illik yubileyi münasibətilə hazırlanan medalları veteranlara təqdim ediblər. Azərbaycan Vətən Müharibəsi Veteranları İctimai Birliyi Respublikamızın ərazi bütövlüyü uğrunda döyüş əməliyyatlarında iştirak edən müharibə veteranlarını öz ətrafında birləşdirən ictimai təşkilat kimi 1994-cü ildən rəsmi fəaliyyət göstərir. Təşkilatın sıralarında müharibə, əmək, silahlı qüvvələr və hüquq-mühafizə orqanları veteranları, həmçinin şəhid ailələri olmaqla 65.395 nəfər üzv var.